2023-cü ildə 45 audit tədbiri həyata keçirilib, onlardan 42,2% ilk dəfədir. Səmərəlilik audit üzrə portfelimizdə bütün tədbirlər yenidir. Hesabat ilinə nəzarət tədbirləri keçirərkən əsas fokuslandığımız sahələr, əlbəttə ki, kənd təsərrüfatı, səhiyyə, iqtisadi fəaliyyət, işğaldan azad olmuş ərazilərin bərpası, şəhid ailələrinin və həssas qruplara büdcədən ayırmalar, hüquq mühafizə və s. sahələri fokuslanmış sahələri sizlərə təqdim etmək istərdim. İki konsolidə edilmiş qurumun audit aparılıb. Bu audit üzrə tədbirlər ən azı 15 qurumu əhatə edir. Bir var Ombudsmandır maliyyatını aparıq. Bir var Ekologiya və Təbii Sərvətlər Nazirliyinin və yaxud digər bir hüquq mühafizə orqanı var. Fövqəladə Hallar Nazirinin maliyyə hesabatlarının auditini aparıq. Onların tərkibində olan qurumun sayı kifayət qədərdir və bizim təqdimatda da bu var idi. Bu bir qurum deyil. Səmərəli yaxud sayının fəaliyyətlə bağlı iş günlərin sayının çox olmasının da müəyyən səbəblər var. Bizim özümüzdən də qaynaqlana bilər, qurumdan da qaynaqlana bilər. Amma hökumət əsaslı qurum, audit özü bir quruma əhatə etmir. Təqdimatda göstərdi, bu ən az 15 quruma əhatə. Bu, zamana təsir edə bir məsələdir. Əvvəlki 2 ilə müqayisədə auditlər azalsa da, auditin əhatə etdiyi məbləğ 3,5 dəfə çox olub.